yaylağından uçub getdin. Yuvanı boş qoydun niyə? Əcələ də hörmət etdin, əli boş qalmasın deyə. Qar hər yanın tacı oldu, bir şah oldu Telman dağı. Özün yox, telin qocaldı, qoca qışın oğlan çağı. Silkələndi bir nəsil də, göməşidi, çöktü atın. Bəxtinə bax, hər fəsildə lalə açdı ağ xalatın. Gür kəhrizlər qucağında su soğuldu, yer çatladı. Sənin gümüş bıçağın da qana batıb qızıl oldu. Uzun yolda addımladın, yeddi qarış yol an idi. Ölümü kəsib doğradın, bu ilk və son xətan idi. Duman üzüldü dəstədən, qatarını itirdin sən. Əlin yetməyən xəstədən, utanıb yerə girdin sən.